Herkese salam olsun. Bugünkü videomda Allah'ın izniyle RAM tiplerine qızıl çıxartmağa çalışıram. Gördüğünüz gibi RAM tiplerimiz buradadır. Yani bu neçə qram olduğunu ölçək birinci. İndi ilk nə edirik? Qalan ikili əritmək için qaynar içməli su atırıq, qaynarmış. Çalyan 2 satat edir, 200 ml. Qalyan 2 satıdır. Qalan ikililer əridi gördüğünüz kimi. Hamısı ağlar idi, getdi. Tipləri seri 2 satıya attım. Biraz da qazın üstündə sildim, qaynatdım. Əridi hamısı gördüğünüz kimi, jelə kimi olur. İndi bunu yumağa getiririk. Tam ətraflı nətər yığılır, nətər qaynayır. Bunları görmək üçün digər videolarımı izləyə bilərsiniz. Qızıl qızıl parçaları görsənim, balca-balca. Gördüğünüz kimi yudum təmizlədim. Yani böyle bakanda da biraz kızıllar görsənir. Görsünüz kızıl dəmirlər. Su atırıq. 100 ml içmə suyu, qaynar su. 200 ml salyan 2 sat atırıq. 100 ml də azotun 2 satı. Kızıllar kral suyunda əridir. İndi hamısını süzmə aşamasına gəldik. Pamukla süzür. Qızıl suyudur. Biz bu söz olsun. Tamamını tökür. Sulfamı 2 satadan tökür. 2 satanı, az onu 2 satanı öldürmək üçün. Reaksiyasını görsünüz. Daşma olmasın deyə az az tökür. Qızılı çökətmək üçün gidrazin tökür. İndi qaraldı. Qarışınıb oldu. İndi çökməyini gözləməliyik.